Oktyabrın 28-i Beynəlxalq Mətbuat Mərkəzində Internews Azərbaycan təşkilatı tərəfindən mediada qadın problemlərinin işıqlandırılması mövzusunda dərin masa keçirilib. Tədbirdə iştirak edənlər qadınların cəmiyyətdə yaşadıkları problemlərdən danışıblar. Qadın problemlərinin kütləvi informasiya vasitələrində kifayət qədər işıqlandırılması tədbirin əsas mövzusu olub. Məsələn, ondadır ki, bu gün doğuş evlərində və hamilə qadınlara münasibətdə Azərbaycan səhiyyəsi biznes obyekti kimi yanaşır. Demək olar ki, xəbərlərin hazırlanmasından bir yaşda yaxud burada mən bilirəm ki, jurnalistlərdir və yaxud da mətbuatla medianın əlaqəli olan adamlardır. Bilirsiniz ki, Azərbaycan qadınının bugünkü problemləri ailə daxili problemlər kimi səciyyələndirilir. Burada çox ciddi faktlar var. Onun tərəfdarıyam və mən də bilirəm ki, əlimizin altında statistikalar var, ölüm halları var. Hamısı sadalıqdan məyin edilir ki, doğrusu olaraq görə mən bunları deməyəcəm. Mən bilmirəm, janrlarla bağlı məsələyə toxunmayaq. Məsələ burasında ki, yalnız bu Azərbaycan qadınların problemlərinə də aiddir. Yalnız xəbər vermək. Niyə görə ki, biz bəzi rol oynadılar, oynadı və məlum oldu ki, hətta qadın jurnalistlər belə bugün qadınlar arasında fərqli xəbərlərə hazır deyirlər. Məsələn, bir həb tərzi keçirən xanımlar onlara görə Azərbaycan qadını deyil. Və yaxud da boşanmış və bundan sonra bir daha evlənməyə cəhd görən, göstərən və yaxud sevgilisi də həyat tərzi keçirən qadın Azərbaycan qadını deyil. Təbii ki, bunların hamısı, bəli, cəmiyyətdə mövcud mənəvi nəzarətdir və bu mediyaya keçir təsirlər olsun. Bugün Azərbaycan mediasının qadınla bağlı, ailə ilə bağlı özünün şəkli var. Yəni bu şəkil nədən ibarətdir? Bu şəkil ya genişləndirilmiş ya da nüklear ailə tipidir. Yəni mediada Azərbaycan qadını, Azərbaycan ailəsinin bir şəkli var. Yəni ana atı olmalıdır, orada uşaqlar olmalıdır, xoşbəxtlik olmalıdır. Problem harda qıcalarda gedir? Hə, hər bir ailədə bu məsələyə münasibətdən söhbət gedir. Yəni bir ailədə ata və ana öz oğul və qızlarına, evladlarına olan münasibət. Təbirlik bundan başlayır. Oğluna və qızına olan münasibət. Əgər ailədə müəyyən bir problem var, gərginlik var, etc.